Yasin. Gel görün, ne almışsan bugünler ha? Ecdattan 5 almışım. Başka? Tarihten de. Ay sənə, hava aldı. Açdığın var? Yok. Hə, onda qoy mən sənə gətirim, qəşən çay süzüm, qəşən iç, dincəl, sonra dərslərimizi eləyərik. Yaxşı, otur. Nicat, məktəbdə bayrama hazırlıqlar gedir. Hə, anam, müəllimim şeir vermiş. Aa, nə yaxşı. Nə vaxtı tədbir? Sabah. Aa, atam da gələr, tədbirdə də olar. Lap yaxşı. Aa, Murad, hoş geldin. Necəsən? Necəsən? Ya var, ne yap? Nicat, bilirsən kim gəlir? Kim gəlir? Qədərcən. Ay, balam mən. Darıxmışsın, atəvçi. Çox darıxmışdım, atəvçi. Ne dərdi dərslərin? Yaxşıdır. Oxuya bilirsən? Bəli. Qiymətlərin necədir? 5 hamısı. Hamısı 5-di. Get dərslərin. Ay, çox sağ ol. Murad. Cəbhədə vəziyyət necədir? Cəbhədə vəziyyət yaxşıdır. Siz narahat olmayın, hər şey yaxşı olacaq. Bəs haçanacan qalacaqsan? Bayramın səhərsi gedirəm. Bəs mən az cümə qalmayacam? Nicat, atanın işləri var, biz özümüz onun yanına gedərik. Yaxşana, söz verir ki, gedəcəyik. Söz verirəm, gedərik. Onun qayğısına qalarsan, özümüzə yaxşı olur. Sağ ol. Ata, ad gündə gələcək, unutma. Gözləyəcəm mənim balam. Hədiyəni də orada verərəm, yaxşı? Yaxşı, ata, sağ ol. Gəl qapım bağlı. Ana, bəs həqiqətən mənə aparacaqsın. Hə, əlbəttə gedərik. Əlimdə ki, sən hədiyə almışam. Demişdim, az gündə sən hədiyə alacaq. Çox sağ ol. Elə bu, ödücə baxın. Çək ol. Murad, sən necəsən? Belə də, şükür, salamatsız. İşlər necə gedir? İşlər hər şey qaydasındadır. Atam, bu nədir? O, bu hədiyəni burada açma. Bu hədiyəni evdə ana ilə açarsan, yaxşı? Açar, bu gedəndə yaxşı. Dedilərim yadırdan çıxmasın. Əsas odur ki, sizi gördüm. Düz ad gönüldə işlər şey edə bilmədim. Amma yenə də sizi gördüm. Belə, özünüzə yaxşı baxın. Mən getməliyəm, mən tələsirəm. Məni çağırırlar. Sən də öpsün. Durun, siz yola salın. Getməmişdən qabaq, sizə bir əmanət vermək istəyirəm. Bu hədiyədən də daha dəyərli. Bunu otağında ən yüksək yerdən atarsan. Yaxşı mən balam? Biraz da olsa gəldi səni gördüm. Özündən müğayət ol. Uşaqdan çox nigaran qalır. Rahat olmuş, yaxşı olur. İnşallah. Sağ ol. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin saat 14 olan buraxılışa təqdim edirik. Əvvəl anonslar atmaq olaq. Silahlı qüvvələrimiz ermənilərin komanda qərargah məntəqəsini danlamalarını ediblər. Xarici İşlər Nazirliyi cəbhədəki vəziyyətlə bağlı bəyanat yayıb. Dünən gecə düşmən növbəti dəfə atəşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Bu nömrəyə rəng yatmır. Mama, xalam çağırır.
yaxşıyam. Sən necəsən? Yox, yaxşıyam. O günləri xəbərləri gördüm, cəbhədə biraz nəsə yaxşılıq deyil. Telefon da zəng çatmır. Nə qədər zəng çalıram, götürmür. Ona görə biraz narahat idim. Yaxşılıq da amma. Narahat olma sən. Nə yaxşı, gəl. Ana, xalam gəldi. Sağ ol, sağ ol. Sen necəsin? Gel, əyləş. Sən yəni bizi yaxşı görmürsən. Neyini? Nə qədər zəng çalıram telefonda zəng çalıram. Görmürsən, hələ nə danışırlar televizorda. Ürəyim batlıyor. Bilirəm, bilirəm, mən də gördüm. Amma sən belə olsan, necə dözəm pis hiss eləyəcəksin. Özünü güclü tutmalısın. Bir de əvvəl axır xəbər çıxacaq. Narahat olma. Ya sen hiç yaxşı görmürsün. Rəngin boyun da qaçıb. Mən indi bir həkim çağırıram. Gəlsin sənə bir müayinə eləsin. Belə olmaz. Alo. Ha, həkim də gəldi. Salam. Sağ ol. Necəsiz? Nə olub? Nə problemdir? Belədir ki, neçə gündür stres keçirir. Özünü heç yaxşı hiss eləmir. Mən çox narahatam bacım. Mən ötürəm. Heç nə olmaz mıdır? Baxarım. Niye çarptın beni? Yaxşı, niye çarptın? Narahat olmayın, ciddi bir şey yoxdur. Amma çalışın, diqqət edəyəsiz özünüzə, çox stres yaşamayın, çox narahat olmayın. Çalışın biraz, diqqət edin, qaydasında da hər şey. Çox sağ olun. Siz sağ olun. Yaman sakitliydi. Hə, gözlərini qorxuya salmışıq. Siz necədir vəziyyət, evdəkilər nə edir? Şükür Allah, dünən danışdım, hər şey qaydasındadır. Gələn ayın işə eləməyə istəyirlər. Oy, nə gözəl xəbərdir bu. Allah xoşbəxt eləsin, çox sevindim qardaşım. Çox sağ ol. Elə bir səs gəldi. Sizi en sayılı herbisten narahat edir. İlahi, əsgərlərimizi qorudun. Vətən sağ olsun. Aha, nə oldu? Çox deyiləcək sözlərim vardı. Ana, nə oldu? Ana, nə oldu? Ürəyimdə qaldı. Mübarək olsun. Azərbaycan doğma diyarım, ana, ben şehid oldum, yerim gözəldir, səkil ağlama.
sen ama. Yok. Yok. Yok Murat. Canım sevgilim. Bağışla beni. Nur içinde yat şahidim. Vatan sağ olsun. Neçə gün əvvəl erməni işğalından azad edilən Cəbrayıl rayonunun Lələtəpə yüksəkliyində Azərbaycan bayrağı dalğalanır. Bu bir də onu göstərir ki, Azərbaycan xalqı böyük xalqdır. Azərbaycan vətəndaşları vətənpərvər vətəndaşlardır. Bizim əskərlərimiz, zabitlərimiz vətən uğrunda, torpaq uğrunda ölümə getməyə hazırdır. Aprel döyüşləri bizim şanlı qələbədir. Azərbaycan ordusu öz gücünü göstərdi. Ermənistan uzun illər öz ordusu haqqında yalanlar, miflər uydurur. Güya onların yenilməz ordusu var. Aprel döyüşləri göstərdi ki, hansı ordu yenilməz oldu. Bilirəm nə olacaq olanın xatirəni Niyə yanır ocaq, yanır külü qalacaq Bilirəm nə olacaq olanın xatirəni Niyə çıxdı o yola biz, dəli olub bu dəniz Bir adadır sevgimiz, her yanı hatirədir Hey, niyə çıxdan sonra biz dəli olub bu dəniz Bir adadır sevgimiz, her yanı Yağır narın narın, üzücülür dağların O yaşıl yarpanların, olanın hatirəni Qar yağır narın narın, üzücülür dağların O yaşıl yarpanlara, olanın hatirəni
Müzik